Vizeyə gəldikdə biz onların yəni təkliflərinin 99%-ni hamısını qəbul etdik və sonunda razılaşdıq. 3 gün sonra ayın 27-si onlar gəlir və 28-i rəsmi imzalanma mərasimi olacaq. Mart ayından biz onlara təklif etmişdik qışdan başlasınlar uçmağa, amma onlar mart ayından bu da beş reyslərini onlar artıq bərpa edəcəklər. Onların istədiyi güzəştlər əsasında.